Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Savxoz arasında 218 nömrəli məktəbin arxa asfalt yolundan, asfalt yoldan 50 metr məsafədən siz üçün həyəti belə geniş, 2 sotdadır dəyərli dostlar. Çox qəşəng geniş həyəti, 2-3 maşınlıq, kürsülü, 3 otaqlı evin təqdimatını aparacaq dəyərli dostlar. Sizdən xahişim videomuzu sonacan izləyən ki, videonun sonunda qiymət deyiləcək. Dəyərli izləyicilərimiz, evimizin padval qapısıdır, qoyulubdur. Evimizin darvaza qapısı tam küçənin üstündədir. Küçəmiz 20 metrlik küçədir. Çox genişdir, enli küçədir. Keçən evin içərisini sizi tanış edeyim. Qiyməti də çox münasib qiymətə deyilir dostlar. Girişdə belə bir koridorumuz aboylarına kimi vurulub dostlar. Burada sol tərəfdə bizim mətbəximizdir dostlar. Spot işıqları kimi qoyulubdur. Burada isə bizim belə bir qonaq otağımızdır. Qonaq otağımız genişdir. Bir 8 metr, 7 yarım olar da çox qəşəng genişdir. İstənilən mebellərinizi rahat şəkildə yerləşdirə bilərsiniz. Pəncərəmiz tam həyətinə baxır. İki dənə yataq otağı var, dəyərli dostlar. Burada bir yataq otağıdır. Bu ikinci yataq otağıdır. Burada bizim sanitar və sanitar qovşağıdır. Aksesuarlarına kimi qoyulubdur dostlar. Dəyərli dostlar, evimizin qiyməti 50 min manata deyilir. İnşallah gəldiyinizdə real alıcıda. Danışıb razılaşma olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.